Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən Saray qəsəbəsi yaxınlığında baş verən dəhşətli qəzada dünyasını dəyişən Oktay Əliyevin son statusu Şuşa yaxınlığında ekofəalların keçirdiyi aksiya ilə bağlı olub. İqaz Qultaza istinadən xəbər verir ki, Oktay Əliyev Beynəlxalq Qızıl Xaç Komitəsinin əslində xəstə daşımaqla yox, İrəvana getmək istəyən erməniləri aparıb gətirməklə məşğul olduğunu ironiya ilə bildirib. Beynəlxalq Qızıl Xaç Komitəsi Xankəndi İrəvan istiqamətində 1 manatlıq taksi rolunu oynayır. Xankəndi erməniləri deyir ki, belə daha yaxşıdır. Benzinə pul vermirik, maşın sürmürük. Beynəlxalq Qızıl Xaç Komitəsi bizi ora-bura daşıyır. Bu təşkilatın taksavatlıqdan başqa işini görən olub. Qeyd edək ki, 22 Mart 2023-cü ildə Saray qəsəbəsi yaxınlığında Lexus markalı maşını qəzaya düşməsi nəticəsində sürücü əməkdar mədəniyyət işçisi Soy Production'un rəhbəri rejissor Oktay Əliyev həlak olub. Onun xanımı əməkdar artist Dilara Əliyeva yüngül xəsarət alıb. Xalq artisti Mehriban Zəki isə yaralanıb.